mənbədən su çəkiləcək və s. ayrılandır. Burada isə konkret təkliflər getməlidir. Burada da təklif yalnız ola bilər mənbədən. Yəni burada da su mənbəyi tapmaq. Burada artizan yüksəklik deyənə deyir ki, burada yüksəklikdə bulaq var. Bəli, burada bulaq var. Bir bulaqdan da bulaq var. Deyilənə görə deyir. Bulaq yer başqa yerə gedir. Deyilənə görə ki, o təpə görür. Səndaha kəndi var, oradan dağın, su dağın. Oradadır. Arfaz tərəfindədir. Amma onu. Bunu anlamış. Bir dənə o turbalar çəkmək lazımdır. Turbalar çəkilməlidir, bəli. Nə qədər, məsafə nə qədərdir orada? 3 kilometr olar. 3 kilometr olardı. Hələ hündürlüyünə qədər. Yuxarıdan aşağı gələcək də. Heç bir nasos da lazım ehtiyac yoxdur. Ehtiyac yoxdur. Axırdan gələcək, cənab başı. 3 dənə gəlir. Heç qadağalıda bunlara su gedir. Amma indi var su var. 3 kilo Allah. Sonra bu aznar da aşağıda birim vurur. Hə. Keçər. Onlar da boşluq orada, deməli orada da var. Salam. Yəni sudan bizim kətdə problem yoxdur. Biz hamırın nafı.